Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış pedagog Musa Əzizov faciəli şəkildə vəfat edib. Bu barədə İqtisadiyyat Az'a onun yaxınları məlumat verib. Bildirilib ki, ən əziz yolu keçərkən onu avtomobil vurub, nəticədə ziyalı dünyasını dəyişib. Hadisənin Gəncə şəhərində baş verdiyi qeyd edilir. Qeyd edək ki, Musa Yunis oğlu Əzizov 5 iyun 1948-ci ildə Kəlbəcər rayonunun Başlıbel kəndində dünyaya göz açıb. O, uzun müddət pedagoji fəaliyyətlə məşğul olub və eləcə də müxtəlif mövzuları əhatə edən yazıları ilə dövri mətbuatda çıxış edib. O, həmçinin uzun müddət Kəlbəcərdə çıxan Yenilik qəzetinin əməkdaşı olub. Musa Əzizov həm də YAP Kəlbəcər rayon təşkilatının Veteranlar Şurasının üzvü olub. Allah rəhmət eləsin.